Burada Əmioğlu İlqargilin məhəlləsidir. Burada düzəlib. Viləş qumu tökülüb, şeybən alıb da burada. İndi Allah qoysa burada şeybən töküləcək. Yəni buranın da yolları düşkün deyildi. Bak gördüyünüz kimi belə şeybən tökülüb. Axılacaq. İndi bunun üstündən şeybən gedəndən sonra əla olacaq. Əla tökülüb. Bak görürsünüz. Yəni əladır, əla. Bütün cəmiyyət üzvünə, heyət üzvünə şəxsən təşəkkürümüzü bildiririk. Cəmiyyət üzvləri adından. Allah canlarını sağ eləsin. Bəli, bəli. Allah onların can sağlığı versin. Allah ömürlərin üstünə ömür versin. Allah var eləsin. Əla, bana belə şeybən tökülüb. Bayandırı məhəlləsinə belə tökülüb. Şeybən gedəndən sonra göstərdiyim yollar kimi olacaq hamısı. Oldu, sağ olun. Mənim videom bu qədər. Öpürəm ağamızı. Sağ olun.